Salam, hörmətli izləyicilərimiz, Milli TV-nin xəbərlər buraxılışı efirdədir. Rasim Məmmədov bu səbəbdən həbs edilib. Rəsmi açıqlama. Özünü İctimai Nəzarət Koalisiya İctimai Birliyinin sədri kimi təqdim edən Rasim Məmmədov saxlanılıb. Bu barədə Mətbuata Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, vətəndaş Rasim Məmmədov 2021-ci il sentyabrın 17-sində Sumqayıt şəhərində yerləşən Azmetal MMC-yə gələrək heç bir əsaslı səbəb olmadan oranın direktor müavini Ramiz Hüseynovun ünvanına nalayiq söyüşlər söyüb çölə çıxmasını tələb edib. Hüseynov həyətə düşdükdən sonra Rasim Məmmədov təkrar olaraq onun ünvanına nalayiq ifadələr işlədib və əlindəki mobil telefonla MMC-nin ambardarı Sabir İsmailovun baş nahiyəsinə 3 dəfə zərbə vuraraq ona müxtəlif dərəcəli bədən xəsarəti yetirməklə qərəzli xuliqanlıq hərəkətləri edib. Faktla əlaqədar Sumqayıt Şəhər Polis İdarəsində müvafiq araşdırma aparılıb və araşdırmanın nəticəsinə uyğun olaraq Cinayət Məcəlləsinin 221.3-cü maddəsi ilə cinayət işi başlanıb. Fevralın 3-də Rasim Məmmədov qeyd olunan cinayət əməlini törətməkdə şübhəli bilinərək saxlanılır. Onu da qeyd edək ki, özünü İctimai Nəzarət Koalisiya İctimai Birliyinin sədri kimi təqdim edən Rasim Məmmədovun müxtəlif vaxtlarda ayrı-ayrı şəxslərə qarşı da qanunazid hərəkətlər etməsi ehtimal olunur. Odur ki, onun belə əməllərindən zərər çəkmiş şəxslər varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə və Sumqayıt Şəhər Polis İdarəsinə müraciət edə bilərlər. Bu barədə məlumatda qeyd edilib.